bu məsələyə aydınlıq gətirəsiz ki, insanlar bilsinlər ki, müharibə falan gözlənilmir. Heç bir problem yoxdur. Bu, müəyyən erməni dərmanına su tökənlərin apardığı bir təbliğatdır. Biz əlbəttə ki, müharibə istəmirik və bunu biz sözdə deyil, əməli addımlarımızla təsdiqləyirik. Kim ki, bizi ittiham edir ki, biz güya müharibə istəyirik, həvvala, faktlar, reallıqlar və dəlillər tamamilə bunun əksini isbatlayır. Azərbaycan dövləti necə müharibə istəyir ki, sülh müqaviləsinin imzalanmasında ən israrlı tərəfdir və 5 baza prinsipini irəli sürüb. Ermənistanla bir 12 dəfədə təkliflər mübadiləsinə gedib və cənab prezident adını çəkdiyim Ağdam Universitetinin keçirilən beynəlxalq forumunda qeyd edər ki, biz əgər sülh istəməsəydik, yəni müharibə yolunu seçsəydik, biz Ermənistana elə təkliflər verərdik ki, o qəbul edilməz olardı. Yəni bilərəkdən o təkliflər qoyardıq ki, ona qəbul edilməz olsun. Amma biz görün nə təklif veririk. Azərbaycana qarşı ərazi iddialarını imtina elə. Çox normal bir şeydir. Mən səninlə sülh imzalayıram. Biz barışıq imzalayırıq. Biz əl-ələ veririk və regionda bundan sonra istəyirik ki, dinc yanaşı yaşayaq. Biz necə dinc yanaşı yaşayaq və buna arxayın olaq ki, sənin ən yüksək səviyyəli sənədin hansıdır? Konstitusiyandır, düzdür? Orada Azərbaycan qarşı ərazi iddiası var. Həm də bu ərazi iddiası müstəqillik haqqında sizin bəyannaməyə istinadəndir. O bəyannamənin də salımızı preambulaya. Deməli, görün, konstitusiyanızı dəyişin. Həm də bu erməni xalqı siyasi iradəsini ortaya qoysun. Bilirsiniz, yəni bəzən Ermənistanda sabah hakimiyyət dəyişdi, sabah Paşinyanın imzasından yeni hakimiyyət imtina eləyə bilər. Bu xalqın iradəsi ortada olsun. Erməni xalqı desin ki, bəli, biz Azərbaycanla bundan sonra əbədi qonşuluq kimi yaşamaq istəyirik. Biz heç birimiz bu ərazinin, bu coğrafiyanı dəyişən deyilik, düzdür? Biz əbədi qonşularıq. Və nəzərə alsaq ki, Fransa və Almaniya arasında da tarixən əsrlərlə müharibələr olub. Və 1963-cü ildə Yelisey sarayında əbədi sülh müqaviləsi imzalandı və bu günləri onlar bir blokda, bir müttəfiq kimi çıxış edirlər. Bizim də niyyətimiz odur ki, təbii ki, Ermənistanın o hərbi cinayətlərini, o Xozalı soyqını və s. bunu yaddan çıxarmamaq şərti ilə biz Ermənistanla münasibətlərimizi ağ səhifədən başlamaq istəyirik. Biz istəyirik ki, artıq əməkdaşlıq yolunu seçək. Biz istəyirik ki, nəhayət bölgəyə uzun müddətli və dayanıqlı sülh gəlsin. Bu bizim niyyətimizdir. Bu cənab prezidentin siyasətinin bu fəlsəfəsini təşkil edir. Amma bütün bu reallıqlar fonunda bizi kimlərsə ittiham edirlər ki, biz müharibə istəyirik. Yox, bizim müharibə etmək niyyətimiz yoxdur. Biz bir halda müharibə edə bilirik və bunu da etmişik. BMT nizamnaməsinin 51-ci maddəsinə istinadən Azərbaycan ərazisinə təcavüz və bu halda özümüzü fərdi və kollektiv müdafiə etmək hüququmuz var. Bu halda. Və yaxud da ki, əgər Azərbaycan hiss edərsə ki, ölkəmizə qarşı bir müharibə hazırlanır və bizim kəşfiyyatımız var, əks kəşfiyyatımız var, bizim müxtəlif mənbələrimiz var, dost dövlətlərimiz var. Bizə təksib edilməz faktlar qoyarlar ki, Azərbaycana qarşı legitim hədəfləri vuracaq. Bəli, bizə qarşı o hədəflər, o təzyiq nöqtələri ki var, onu biz hədəf seçib, legitim hədəf kimi deməli, aradan qaldıra bilərik və buna deyirlər preventiv zərbələr. O bizim hüququmuz var. Təhlükə mənbəyini gəlib bizi tapana qədər biz onu ləğv etmə hüququna malikik. Ona görə də bizim heç kimə hədəfimiz yoxdur, amma bizi də heç kim hədəfə almasın və bizim də heç kim əzələn nümayiş etdirə bilməz. Azərbaycan güclü dövlətdir və ona görə də hesab edirəm ki, bu müharibə ilə bağlı məsələlər yanlışdır. Bəli, bugün Azərbaycan dövlətinin fərqindədir ki, nə qədər ki, Ermənistanda revanşizm var, hətta hakimiyyət səviyyəsində də revanşizm var, bir olan vəziyyətdə biz həmişə güclü olmalıyıq. Biz həmişə müasir malik olmalıyıq. Bizim əsas istəyimiz nə idi? Biz çox istəyərdik ki, bax 8.4 milyard manat, təxminən 5 milyard dollardır. Biz çox gözəl olardı ki, bunu Qarabağın və Şərqi Zəngəzurun bərpasına verək. Sosial problemlərimizi həll eləyərdik. Və eyni zamanda o 4 milyard manat ki, biz ayırmışıq Qarabağ, Şərqi Zəngəzurun bərpasına 2025-ci il üçün. Onu biz hərbi büdcə eləyərdik, düzdür? Sosial məsələlərə həmin o böyük hərbi büdcəmizi xərcləyərdik. Amma bunu eləyə bilmir. Niyə? Çünki Ermənistanda revanşizm var, onu şenlikləndirən qüvvələr var, beynəlxalq qüvvələr var. Bugün makronlar var və bu reallıq fonunda biz həmişə müharibə istəmirik, amma həmişə müharibəyə hazır vəziyyətdəyik.